Bu günləri yenə də yağış yağı və Bakını su basıb. Aşağıda videonu görürsünüz. Mənim buradan sözüm Azərbaycan Respublikasının prezidenti İlham Əliyevdir. İlham Əliyev, Azərbaycandan bu qədər oğurlanmış büdcə 6-7 il ərzində 150 milyard yaxın neftdən gələn gəlirlər, qızıl yataqları, pambıqlar, Azərbaycanın altı da sərvət, üstü də sərvət. Niyə Azərbaycana düzəməlli baxmırsan? Niyə kanalizasiya sistemi çəkdirmirsən? Bəs də xalqdan oğurladın pulları özün üçün, mülklər, gəlinin üçün, oğlun üçün, nəvələrin üçün, Emin Ağalarov üçün, Emin Ağalarovun oğlu üçün, uşaqlar üçün mülklər tikdirdin. Xalqı da bir düşün də, ay düşüncəsiz, gerizəkalı prezident. Sənin kimi prezidenti boynu yerə soxum mən. Şərəf və ləyaqətvə tüpürüm sənin. Bəsdir da. Bakını su basıb öcək. Hələ qış gəlməyib, Bakı gör nə gündədir. Bir düşüncəviz olsun da. Ay Azərbaycan xalqı, bu İlham Əliyevdən hesabat istəyin. Deyin Azərbaycan Respublikası prezidenti, Azərbaycana gələn büdcədən, Azərbaycana gələn gəlirlərdən bizə hesabat ver. Girişini, çıxışını, hesabatını ver. Heç bir şey olmayıb, cəmaata deyirsən ki, 2 nəfər adam ölüb, 8 dənə adam ölüb, gizlədirsən. Yenə də bax, su basıb, körpünün altı yenə də həmən vəziyyətdə, pis vəziyyətdədir. Niyə Azərbaycana bu büdcələrindən, Azərbaycana gələn gəlirlərdən, niyə ki, bax, niyə düzəməlli bir kanalizasiya sistemi çəkdirib, insanları bu zülmdən, zillətdən çəkindirmirsən? Biabırçılıqdır, biabırçılıqdır. O sən deyirsən, biabırçılıqdır, rüsvayçılıqdır. Bax, rüsvayçılıq, biabırçılıq sənin bu gördüyündür. Bu taxtı idarə eləyə bilmirsən, vızqırt get, normal bir insan gəlsin, otursun taxta, idarə eləsin də. Haçan baxırsan millət, Venesiyanı keçib Azərbaycan, Venesiya qələt eləyir, Venesiya qələt eləyir. Bu qədər də olmaz da, biabırçılıqdır. Ay İlham Əliyev, sənin boyunu yerə soxum İlham Əliyev. Ancaq çevirirsən, bütün maşınlar qalıb suyun altında, insanlar ölür. Yenə də həmən vəziyyət bir neçə gün bundan qabaq olan hadisə yenə də bugün təkrarlanıb. Bu təkrarlanmaq haçana kimi gedəcək? Niyə sən icra başçısına, merə, niyə demirsən ki, bu sistemi düzgün düzəltsinlər? Qıraqdan baxıb gülürlər bizə. Fahişəxanalar tikməklə, otellər tikməklə, restoranlar tikməklə, nə bilim, gic binalar tikməklə deyil. Normal kanalizasiya sistemi düzəltmək lazımdır. Elə bir abırsız deyirsən ki, Avropa Azərbaycana paxıllıq eləyir. Ay yetim, ay turban, ay şərəfsiz İlham Əliyev. O Mehriban Əliyevanın boynu yerə soxun. Arvadvun boynu yerə soxun. Bilirsən niyə? Sənə hansı bir günü ver? Sən bir Ermənistan Respublikasının baş naziri Paşinyanın arvadının görkəminə bax. Bir dənə də olsun silikom yoxdur. Sən öz arvadının silikomlarına bax. Sənin neyvə, sənin nə günü və sənin paxıllıq eləyəcəklər. Bir kanalizasiya sistemin yox deyə. Avropada hər günün, hər həftənin 6 günü, 5 günü yağış yağır. Bir dənə də çöldə su tapa bilməzsən sən. Bir stəkan su tapa bilməzsən asfaltın üstündə. 2 saat yağış yağır Azərbaycanda. Azərbaycanı su basır. Bütün körpülər altı su basır. Dərdimizi kimə deyək? Şərəfsiz. Qeyrətsiz. Qeyrət və şərəf və layivətli tüpürüm sənin. Dərdimizi kimə deyək biz? Qalxın ayağa Azərbaycan xalqı. Çurban kimi yaşamaqdansa, hər gün ölürsünüz də, qalxın ayağa bir dəfə ya ölərsiniz, ya qalarsınız. Nə haqqımızı tələb edirsiniz, qoyun kimi salmışsınız aşağı başınızı, bu qədər maşınlarımız ziyana getdiyi, qaldı suyun altında. Dövlət onun ödəməlidir. Dövlət ödədi mi onun sizə dəyən zərəri? Sizə dəyən ziyanı, sizin maşınınıza dəyən ziyanı. Dövlət ödədi mi? O suyun altında qalmış o 8 nəfərin, o dünyasını dəyişənlərin, dövlət onların pullarını ödədi mi? 11.000 manat şəhid pulu verən buna heç nə 1000 manat da verməz. Allaha and olsun. Biabırçılıq deyə, biabırçılıq. Bilinmir dərdimizi kimə deyək. Bir şərəfsizlər belə
rədd eləsək Azərbaycandan, bir dərdimizi bir deyər, bir normal bir insan gəlib oturar taxta, insanlar da dərdini buna deyər də. Qardaş, heç kimə dərdi deyiləsi bir şey yoxdur. Qoymusan ora özün kimi şəlpə qulaqları, bir poxa yaramır sənindən nazirin, nə daxili işlər nazirin, nə dövlət təhlükəsizlik xidməti, nə xarici işlər nazirin, nə sənin, nə bilim, icra nümayəndələrin, nə bələdiyyə, İraq bələdiyyələrdə ya da normallisi var. Xalqın qeydinə qalan şərəfsizlər, qeyrətsizlər, vicdansızlar, şərəf və ləyaqətini itirmişlər. Sizin kimi prezidentin, sizin kimi hakimiyyətin arvad uşağına belə, qeyrətsizlər belə.